Rəbbimizə şükürlər olsun. Uca Allah Tələ dualarımızı qəbul eləsin. Amin. Bu gözəl Ramazan günündə kim nə istərsə varsa, Uca Allahdır istəyini arzusuna çatdırsın. Amin. Gözəl bir söz deyilir ki, Ramazan haqqında həqiqətən də kim Ramazan ayına yetişər və Allah ona bu ayda olan ibadətlərdən, oruc, namaz, Quran tilavətindən faydalanmağı nəsib etmişsə, həmin kəs bilsin ki, artıq Allah ona heç bir şeyin əvəz edə bilməyəcəyi böyük bir nəmet bəxş etmişdir. Həqiqətən də Ramazan ayı ən böyük nemətdir. Yəni Ramazan ayını yetişmək, bu ayı ibadətlə keçirmək, dua ilə keçirmək, Allah'a bağlı olmaq, yəni gözəlliklərdir bu. Rəbbimiz hər zaman bizlərə gözəl-gözəl birə nemətlər bəxş eləsin. Uca Allahdır ailələrimiz qorusun, gözəl vətənimizi qorusun, məkki düşmənlərin hilələrindən. Amin. Müstəqilliyimiz, əminəmanlığımız daim olsun. Amin. Uca Allah təbaydənlərimizi qorusun, onların yerinə cənnət eylesin, həyatda olanların ömürlərini uzun eylesin. Amin. Uca Allah Tala gənclərimizə hidayət versin, evlilik qapısını açsın, evlənmək istənləri rahatlaşdırsın, xəstələrimizə şəfa versin. Bu Ramazan gecəsində Rəbbimiz dualarımızı qəbul etsin, orucdu aldı edilən dualar qəbuldur. Bir ayəni xatırlatmaq istərdim. Həqiqətən də bu mövzu çox gözəl bir mövzudur. Hər bir mömin, yəni imanını yeniləməlidir. Allaha bağlının əlaqəti Allahu xeyrun xeyru khayru hafizan və hu arhamur rahimin. Ən gözəl qoruyan, insanı həfsedən Allahdır. Və hu arhamur rahimin. Rəhimlərin ən rəhimlisidir. Onun göründə qədər ki bu dünyada yaşayırıq, deməli insan təhlükə ilə üzləşməsi, başına pis hadisələr gəlməsi labuddur. Çünki bu dünyadır, cənnət deyil. Qəm, kədər. Onun göründə hər bir mömin əgər bu Allahın mülkü zərində yaşayırsa və bilirsə o, Allahın mülküdür. Allahla sadiq olarsa, uca Allah onu qoruyar. Çünki bu dünya, bu həyat kədər, qəm, qüssə üzərinə yaradılıb. Ona görə də Allah Təala böyük mükafatı mömin qullarına bu dünyada deyil, sadiq qullarına axirətdə hazırlayıb. Həmçinin Allahın qoruması olmasaydı, nə qədər insanın gözü götürməyəni var, düşməni var. O Allahdır ki bizləri qoruyur. Əgər Allah qorumasa 1 saat belə insan ləzzət ala bilməz bu həyatdan. Keşfə darr illallah. Bütün sıxıntı aradan qaldıran kimdir? Allah. Lə keşfə darr illallah. Hər an bir yerdə gizlənmiş görmədiyimiz zərərlər var. Məlum şeytanın, lənətlənmiş şeytanın fürsət qovloyur. Amma bizim Uca Rəbbimiz var. Hansı ki Hafiz adı var, Rəbbimiz var, qoruyur. Fəllahu xeyru hafiza, ən gözəl qoruyan odur. Rəhimlərin ən rəhmlisidir. Ağlamaqdan gözləri kör olmuş peyğəmbər bir an düşünəy. Onun duası ki, Rəbbimiz kitabında bizə buyurub. Birinci oğlu üçün axıtdığı gözyaşları, sonra oğlanları gedir. Ruzi dalınca Bünyamin də deyirlər, orada saxlanıldı. Düşünün halını Yaqub əleyhissəlamın. Asası üçün ruzi dalınca çıxırlar. Ata ki, gözləri kör olub ayakları yer tutmur. 40 yıl oğlunun hesretiyle yaşayan ata bir an belə oğlunu unutmamıştır. sen evvelinde diyen ki, sabrın cemil, gözel səbr edəcəm. Və Allah mən Allah'dır yardım eden Və təvallə anhum və biyyətən minəl hüzün, ağlamağdan gözləri de ağarmış, kədərdən. Bünyamin de bizi əmanət elə dedi, hansı ki, Yusuf'u azdırmış ve quyu Hal əminukum kəma aməntum əla əxihih min qəbl bunna əvaldə qardaşını sizlərə vermişdim tapşırmışdım yenə dəm severim qorxur ki onlarla getsə yenə də itirə. amma sonra deyil ki verəcəm nəyə görə çünki bilir ki qoruyan uca Allahdır çünki Allaha təvəkkül edir peyğəmbərlər və bu ümmətin ən əzəmətli insanları kimdir və bütün ümmətlər əlbəttə ki Peyğəmbərlər Allah'a iman, Allah'a təvəkkül, Allah'a bağlıdır və sonra nəyidir? Oğlunu onlarla göndərəndə buyurur ki, "Fəllahu xeyru hafizə, ən gözəl qoruyan, ən xeyirli qoruyan Allahdır. Və hu ərhamur-rahimin, rəhimlərin ən rəhimlisidir." Allah Təala Yusuf əleyhissəlamı qorudu, sonra dünyasını qorudu. Bəli, Allah Təala Yusufu da qaytardı, onunla bərabər qardaşını da qaytardı. Hansı ki, əlində bütün Misrin əzizi olaraq onu qaytardı. Allah ucahtdı, Allah onu ucahtdı. Quyuda ikən quyuya atılmışdı amma sonuna baxın nə oldu Bəzən biz özümüz kimi bir məxluqata güvənirik. Öz övladlarımızı, malımızı, mülkümüzü Allahə əmanət etmirik. Çünki nəyə görə Allah qarşı olan imanımız, güvənimiz qəlblərimizdə zəyifdir. Bəzilərimiz həssə işdə belə falan kəs ilə iş quracam, qazancım 100%dir, indiyə kiminə qazan gəldidi, nə də qoyduğu qaytdı. Bəzilər uca Allahə əmanət etməyi xunudur. Ona görə biz imanımızı Rəhmanla imanımızı yeniləməliyik. Onun adı var Hafiz, qoruyan. Bu Allahın bu adı ilə yaşamalıyıq. Cəllə cəlaluhu hansı ki, bu adla yaşamaq, bu adə güvənmək bu insanı, bu həyatı bizim üçün gözəl edər, rahat edər. Ona görə biz evladlarımızı, mal dövlətimizi, ailəmizi, sağlamlığımızı, hər şey hətta dinimizi Allahə tapşırmalıyıq. Allah tapşırmalıyıq ki, rahat yataq, Allah bizləri qorusun. Fa Allahu xeyru hafiza, ən gözəl qoruyan odur. Və hu arhamur rahimin, rəhimlərin ən rəhimlisidir. Nəyə görədir ki, rəhimlərin ən rəhimlisidir? Qorumaqla rəhmətin nə əlaqəsi var? Bəzən elə düşünür ki, övladları ilə bir yerə getsə, özünün mücərrəd orada olması onları qoruyar. Nəyə güvəndi nəfsinə, özünə? Yox, əksinə, sənin özünün ehtiyacın var qorunmağa. Əgər Allah Tala səni qorumasa, Allahın inayətinin altında olmasan, sən heç evladlarını da qoruya bilməzsən. Çünki Allah Tala nəyə görə rəhimlidir? Çünki Allah Tala sənin nəfsindən də sənə çox rəhimlidir. Səndən çox evladlarına qarşı rəhimlidir. Ona görə də hər bir şeyini də Allaha tapşır, Allahə həvalə elə, Allahə güvən. Çünki Allah Talaya bir insan həvalə dərsə, tapşırarsa, Allah Tala onun tapşırdığını qoruyar. Amma tapşırmaq dilə nə olur? Qəlbə buna inanmaq ki, qoruyan Rəbbimdir, rəhimlərin ən rəhmlisidir. Əgər Allahın qoruması olmasa, insan necə yaşaya bilər burada? Allah Tala peyğəmbərləri qorudu? Bəli, qorudu. Acılar çəkdilər? Bəli, çəkdilər. Qəm-kədərləri oldu? Bəli, oldular və peyğəmbərlərin ən insanların ən seçilmisidir. Bəli. Amma bu sonunda nə oldu? Allahsura onları nə ilədir qorudu. Çünki dünya bilirdilər ki, imtahan yeridir. Və onlar bilirdilər ki, bir işləri Allah'a tapşırıblarsa, Allah'a əmanət ediblərsə, Allah da onu mütləq və mütləq bu dünyada geri qaytaracaq ya da ki, əbədi cənnətdə geri qaytaracaq. Bəzən onu uca Allah Taala axirət üçün saxlayır. Deməli, onu yenə də Allahsura əmanət itilməyib, axirətdə sənə verəcək. Əl-Ol öz dərgahında verəcək, hansı ki, cənnətin qapısında verəcək. Və sən buna görə sevinəcəksən, o cənnətdə taxtlar üzərində əyləşəndə. Birimizə desələr ki, 100 il yaşayacaqsan, sonunda cəhənnəm əhli olacaqsan. Amma indi cənnətə gedəcəksən, dünyasını dəyişsən. Kim razı olar 100 il yaşasın, sonunda cəhənnəmi getsin? Heç kimsə. Əgər bu dünyada sonu Allah qəzəb edirsə, nə qazanacaq isə? Həmişə ucaqla əmanət edək dinimizi, ailəmizi, övladlarımızı, malımızı, mülkümüzü. Əmanət bu dünya üçün qorunmasa, bil ki, axirət üçün sənə saxlanılıb. Bəzən olur kimsə övladını itirir. Həddi buluğa çatmayan uşaqlar bilirsiniz, hardadılar? Onlar Allah əmanət. Peyğəmbərimiz sallallahu alayhi və sallam buyurur ki, o uşaqlar ki, həddi buluğa çatmadan dünyasını dəyişiblər, bir dağın ətərində İbrahim əleyhissalamı gördüm. Gördüm ki, dağın ətəyinin arxasınd Arxası dağ nətəyinə oturub, yanında həyat yoldaşı Sara, yanında da çoxlu uşaqlar var. Dedim ki: "Ey Cəbrayil, bunlar kimdir ki, bunlar həddi buluğa çatmadan dünyasını dəyişənlərdir. Qiyamət gününə qədər onlar İbrahim əleyhissalamla Sara'nın himayəsindədir." Axirətdə onlara dəyləndə ki, "Gedin cənnətə girin." Onlar deyəcək ki, "Ata-analarımız olmadan girmirik." Balacalar böyüklərə şəfaət edəcəklər. Yəni sən uca Allahə əmanət etdi, etdin Dünyada qoruyacaq, bəzən axirətdə üçün sənin də azığı olacaq. Əgər sən səbir etsən. Heç bir şeyin sonlu bilmirik, hardadır xeyir bilmirik. Fa Allahu khayru hafiza, ən gözəl qoruyan odur. Hər şeyimizi ona əmanət edək. Bunu mücərrəd dillə demək olmur, qəlbinlə bunu yaşamaq və Rəbbinə güvənməlisən. Əzəmətli, qəlbi ibadət, ən gözəl qoruyan Allahdır. İbrahim əleyhissalam ki, "Rəbbim, mən öz ailəmi bir vadidə, heç bitkinin suyu olmadığı bir yerdə tərk etdim." Allah ona nədi? Onları qorumaq üçün yerə götürmüşdü. Bizim düşüncəmizə görə, ailəyə qarşı yaxşı əməl deyil hə, bəli. Heç bir şey olmayan, su, yemək olmayan, dağım, daşlı qayalıq bir yerdə bir vadidə tərk etdi. Allah nəmri ilə bizdən kimsə etsə birinin yoldaşı və ya hətdəki ailəsinə biraz bir bir əziyyət görsə nə deyər səndən ömrün boyu heç bir şey xeyir görmədir. Hansı ki Allah ayamal edisə səni də ailən də qoruyan nədir odur. Və ota sonra nəyidir? Həm əmkəni nə etdi? Qalbləri ona yönəltdirdi, əminəmanlıq yeritdi çünki Allah qorudu. İbrahim əleyhissalam Allah təala dedi ki imtahan elədi oğlu ilə onu qurban kəs Bıçaq qoyanda hətta deyir ki, üz üstə dön, üzünə baxmaq istəmir, üzünə baxmaq istəmirəm, dözə bilmir. Oğlunun üzünə baxa bilmir. İmtahana baxın, əmrə baxın. Bıçağı vurur, bıçaq kəsmir, çünki Allah ona həfs elidir qoruyor. Allah ona onun əvəzinə qurban göndərir və qiyamət gününə qədər də ata və oğul adları qeyd olunur. İbrahim əleyhisselam atəşə atılır. Atəşi atılarkən, hələ havadakən Elə bir kəlmə deyir ki, Allah onu qoruyur. Cəbrailə salam gəlir. Deyir ki, ehtiyacın varmı? Deyir, yox. Amma sənə də ehtiyacım yoxdur, amma Allahə ehtiyacım var. Elə bir kəlmə ki, qəlbdən kim desə uca Allah qoruyar sağlamlığımızı, övladımızı, ailəmizi. Çünki qoruyan odur bu dünyada da, axirətdə də Allah Tala qoruyan odur. Kim evladını mal dövlətini itiribsə, səbr edisə, Allah onun əvəzinə cənnətə verəcək. Və ya kimin sağlamlığında problem varsa, səbr elə, Allah təala bu dünyada sənin sağlamlığını qaytaracaq ya da əvəzinə cənnət verəcək. Hansı o gün cənnətə girəndə hər şeyi unutacaqsan. İbrahim əleyhissalam bəs nədir, atəşə atıldığı zaman hələ havadadır atılır. Ölə bir atəş qaləyillər ki, həsbunallahu və ni'mal vəkil. Allah bizə kifayətdir, ən gözəl dost qoruyan odur. Allah təala dedik ki, ey atəş, soyuq ol əmçini salamat ol. Elə də soyuq olma ki, soyuqdan əziyyət çəkəsən. Kim idon əmr eləyən El-Hayyul-Qayyum olan uca Allah Taala, hansı ki, o nə yatmaz, nə də mürgüləməz. İbrahim əleyhissalam heç bir şey olmadı. Ona görə də Allahın qudreti elə bir qudrettir ki, gecələrdə və gündə heç bir şey onu aciz qoya bilməz. Ona görə də deyildi ki, "Lakin kun ke İbrahim." İbrahim kim ol ki, Allah da sənə də İbrahimin kimi imanı verin. Allah Tala sənin dilinə iman versin. Onu gördə hansı qəriblər İbrahim peyğəmbərin qəribləri kimi. Musa əleyhissalam: "Əgər xiftdi alayhi, qorxdığın zaman", dedi, "Evə bağla, yox. Harasa bir yerə qaç, yox. Dedi, çaya at. Biz qorxa, biz qorxsaq, atarıq övladımızı dənizə, qəhaya, yox. Hələ bələkdədir danışa bilmir. Gecə ağlayanda ana ata səhərə kimi yatmır. Vay nə oldu balama? Sancıları var deyəsən. Ana daha çox bağrına basıb ağlayır. Balama heç nə olmasın. Musanın anası da belə vəhi edir. At onu çaya. Qorxan insan heç özünü dənizə atar mı? Görmürsüz? Yox. Qorxan insan daha da dənizdən qaçar. Uca Allah ümmətləri Üsyanlarına görə dənizlərdə batırıb ya da dənizlər daşıb şəhərlər, kəndlər suyun altında qalıb. Wala təxaf və la təhzəni, qorxma, üzülmə, sənə qaytaracaq. Musa əleyhissəlamı qaytardı? Yox. Onunla bərabər Musa əleyhissəlamı necə qaytardı? Firavunun yanında böyümüş bir evlad kimi qaytardı. Həkimi Allah inkar edənin malı ilə böyüttü Allah onu. Çünki Allah qorudu. Çünki Allah təala bəndəsini qoruyanda insanın ağılları dəhşətə gələr. Ona görə bir insan nəyə görə Rəbbinə səcdə etməlidir ki, Rəbbin səni qoruyur. Hansı ki, nə qədər bədaları səndən uzaqlaşdırır. Məsələn, demək bizim bu ada, bu ad sahibinə güvənməyimizlə əlaqəlidir. Baxın, ona görə deyir ki, Allah təalanın qüdrətinə baxın ki, Musa əleyhissəlamı suya atdı, suda qorundu. Həmin suynada nəyinədi? Firavun və əskərlərini batırdı. Eyni su. Eyni dəniz. Sanki Altəvi Messi Musayə ki nə oldu? Hətta deyirlər ki İnna la mudrakun. Ey Musa, bizə vəd vermişdin, axı onlar bizə gəlib çatacaqlar. Sanki demək istəyək, ya Musa nə oldu? Axı sən bizə iman gətirdiyi biz sənə çıxırdıq. Yaxalayacaq bizi dağın arasında, arxamızda dağ, günəş çıxıb görəcəklər. Əzəmətli ordu arxamızda. Ey Musa, nə oldu? Nə edəcəyi? Sonumuz bu mu olacaqdı? İman gətirənlə içərisində uşaqlar, qadınlar, əkəllə heç vaxt. Musa əleyhissalam nədir? Baləkdəyken suya atılmasını əmr edən və qoruyan, indi isə Firavun və əskərlərini elə eyni suda batıraraq həlak olmalarına nədir? Əmr etdi. Çünki Allah təala qoruyanda ağıllar dəhşətə gələr. Ancaq Musa əleyhissalam əmindir ki, əmr edən uca Allah qorumağa qadirdir. Lâ ilâhe illâ antə subhânək innə künnə minəz-zâlimîn. Ey Allah, biz özümüzə zülm etmişik. Zalimlər olmuşuq. Hansı ki bütün peyğəmbərlər belə deyirdilər. Dedi ki bir ağacınla vur, o asanla vur dənizə. Bəniz dalğalar ayrılır dənizdədi, dağ, dağlar boyda dalğalar ayrılır. Allahu əkbər. Məsələ asada deyil oldu parçası deyil çünki Allah Tala əmr eləyib və ohayna ila musa anadrib bi asak əmr etdi musaya ki asanla vur fənqala fənfalaqa oradan dil açıldı dalğalar o yer açlanda dalğaların hündürlüyü dil dənizlər qədər dağ, dağlar qədər idi böyük idi düşünün biz musay asanı dənizə vur deyə vəhli etdik dənizlər hal yarıldı 12 yol açıldı hər biri nəhəng dağ kimi oldu düşün yollar açılıb suyun içində gedirlər Dağlar boyu da dalğalar əmələ gəlib, əzəmətə baxın. Musaya Musa kimi kimsə suyun dənizin içindən keçən olubmu? Dənizin dibindən kimsə keçib gedibmi qurudan? Yox. Musa əslən iman gətirənlərlə keçir. O qaranlıqlar aralanır. Musa qəidir ki, dənizə yenə əsasını vursun. "Dek vatru kul bahra rahva." Dəniz deyə sənlik deyil, onu olduğu kimi tərk et. Orda deyir: "İnne hum cundun muğraqun." ve o bütün firavun ve eskerler orada helak olacaklar. Su olduğu kim evveldeki ki durumuna yine de kayıtacak. Yani kim idi? Evvel suyu rahmet idi Musa için ve sonra firavun için ne oldu? Ezap oldu. Çünkü koruyan Allah'tı. Ona göre bir insan bilmez ki onu koruyan Rabbi El Hafiz. El Hafiz. Koruyan Biz Rəbbimizə güvənməliyik. Xəstəliyimizdən, problemlərdən, hər bir şeyimizdən bizi Allahdır qoruyan. Allah qorumasa biz heç bir şey edə bilmərik. Biz ona görə qəlbi ilə Allah'a bağlamalıyıq, Allahdan başqasına deyil. Yusuf əleyhissəlamı quyun dibinə atdılar. Səhrada bir quyu. Və qafiləyə kim rəhmet əmr etdi ki, onu oradan çıxardan uca Allah. Ondan sonra saraya girdi və sarayda ən böyük fitnə önündə dağ kimi dayandı. Hansı ki zinəyə dəvət edildi. Allah qorumasa qoruna bilərdi dedi ki, məəzəllah. Yox, Allah məni qorusun. Allah qorudu. Uca Allah qorumasa qəlbi insanın 60 il, 70 il atar mı? Yuxudan qalxırsan, qorumasa qalxa bilərsənmi? Bütün bu fitnələrin qarşısında kimdir səni qoruyan? Uca Allah təala deyilmi? Allah təala hər gün səni qoruyur. Həmçinin necə ki Yusuf əleyhissəlamı qorudu və sonunda Misrin əzizi oldu. Uca Allahın qoruması bax belədir. Ona görə də bir insan Rəbbinə bağlıdırsa və sonra nə dedi bu qorumalardan sonra? Hə va min fadli Rabbi bu mənim Rəbbimin fəzlətidir. Deməli ki elmimlə, bacarığımla, öz nəfsimdən gümənmədi. Rəbbimin fəzlidir mən. Ona görə bir insan heç bir şeyi öz nəfsinə nisbət etməsin. Desin ki Rəbbim məni qoruyur. Uca Allah bizi qorusun, qəlbimizi qorusun. Yəni yaxşı bir iş görsək nəfsimizi bəyənir və Uca Allahın fəzlətini unuduruq. Vallahi bir göz qırpıb onu və uca Allah öz nəfsimizə tərk etsə hələk olarıq. Nəfsi bəyənmələr, mən, mən, mən belə, filan-filan və sonunda hələk olarıq. Ona görə nədir? Allah Tala qorumasa bir insan nəyin edə bilər bu həyatda? Peyğəmbərimizə həzrəmi o mağarada kim qorudu? Hansı ki Həzrət Əbu Bəkrin olar kən, "Ey Rasulullah, deyə ayağımızın altına baxsalar bizi görərlər, məhələkə bilsin." Sən nə düşünürsən? Üçüncü bizim də Allahdır. Yəni Allahın bizə bu qorumasını hiss edirikmi? Yəni hiss edirmi həyatımızda? Əgər Allah təala qorumasa səma başımıza uçardı, yer ayağımızın altından tərpələrdi. Hara gedərdi biz Allahın mülkündə hara qaça bilərdi? Allahın mülkünün içərisində yaşayırıq. Harasa qaça bilərik? Yox. Onu gördə baxın Əhzab döyüşü günü: "İzdə'aqu min fawqikum <Sessizlik> və min asfala minkum" Və izağət el-əbsar və baləğət el-qulub el-hənacir və təzunnun billahi zunnuna o zaman onlar sizin həm yuxarı həm də aşağı tərəfinizə üstünüzə gəlmişdilər o vaxt qorxudan gözlər bərlmiş ürəklər boğaza çatmış və Allah barəsində zənninə qapılmışdınız Orda möminlər imtahana çəkilmiş və güclü sarsıntıya məruz qalmışdılar. O zaman münafıqlər və qəlblərində xəstəlik olanlar Allah və onun elçisi bizə ancaq yalan vədirdirdi demişdilər. Amma nə oldu? Bir küləy ilə o bütün peyğəmbərimizə əleyhinə yığılan əhzab döyüşündə hamısı darmadağın oldu. Fə yuvalluna cəm hamısı da üz dönüb deyə qaşıdı. Çünki Allah təala onları qorudu. Ona görə Allahın qorumasına biz hər zaman güvənməliyik düşün Allah qorumasa bir insanı nə edə bilər bu insan bu həyatda? Əgər biz ona bel bağlamasaq, biz ona yalvarmasaq, Allah təalanın qoruması həyatda hər gün həyatımıza baş verir Allah təala amma bizlər bəzən görürsən ki, bunu və unuduruq ya da qəlbdə hiss etmirik. Ona görə də Allahın el-Hafiz adı var. Qoruyan. Əgər həyatında təhlükə hiss etsən və ya xəstəlik səni xəstəlik qorxusu olsa və ya ki, o evladın uzaqdadır və ya evladın pis insanlarla yollaşdıq edir və yaxud da ki mal-mülkün barəsində qorxursan tərəf olmasından o zaman Allahın bu adını yaxşı bilməlisən və bu adla imanını yeniləməlisən ki səni qoruyan Rəbbim var El-Hafiz odur sənin həyatını qoruyan odur sənin sağlamlığını qoruyan odur sənin evladlarını qoruyan odur sənin mal-dövlətini qoruyan odur bu həyatda hər şeyi qoruyan ona görə nə deyil itma in Rəbbinə qarşı hər zaman qəlbin rahat olsun ki səni qoruyan Rəbbim barə. Ona görə də nədir? Rəbbimizə hər zaman əlbəttə ki bel bağlamalıyıq. Qoruyan, ən gözəl qoruyan əlbəttə uca Allahdır. Ona görə də dua edərkən də Rəbbimizə Ya Hafiz adından istifadə etməli. Ya Hafiz qoru vəni, evladımı, ailəmi. İnsan evindən çıxarkən demək ki, Allahım Yəni sadəcə dillə deyil, bunu qəlbən bilməlidir ki, Allahın belə əzəmətli adı var, sənin Rəbbinin əzəməti. Allahım ailəmi, evladlarımı sənə əmanət elədim. Onun kimi bir insan səfərə çıxarkən nə deyir? Bir dostu bir-birinə. Sənə də Allah həmanət elədim, hansı ki ona əmanət ediləni Allah itirməz. Niyə görə səfərdən sağ-salamat qayıtsın? Amma biz bunu edirikmi? Ailəmizi, evladlarımızı Allah həmanət edirmi? Yox, yoxsa özümüzə güvənirik, bacarığımıza, biliyimizə, filan işimizə yox. Allah güvənməli, Allah əmanət eləməli. Hətta öz dinimizi Allahə əmanət etmisək belə kim bizi qoruyacaq? O qədər insanlar var ki, görsən ki, dində azırlar, başqa yol seçirlər, pis yola gedirlər və haqqda ki, inkara nəyə gedir? Çünki Allah qorumadı. Hətta dinimizin belə, imanımızın belə Allah tərəfindən qorunmasına ehtiyacı var. Sağlamlığımızın, ailəmizin, onun göründə də "Fəllahu xeyru hafizən", ən gözəl qoruyan Allahdır və Hu ərhamur-rahimin. Rəhimlərdən ən rəhimisi. Ona görə bu duaları e, yəni mövzumuza qayıdacağıq. Amma bu işə gəldim ki, dualarımıza hər zaman gəlin bu addan istifadə eləyək. Ya Arhamar Rahimin, Ya Ekramal Ekramin. Yəni Allah təalanın baxın Yusuf əleyhissalam da nə etmişdi? Bu adla dua etmişdi. Yəni Ya Arhamar Rahimin, Ya Ekramal Ekramin. Yəni, əzəmətli bir nədir bu? Addır bu. Ya Arhamar Rahimin, rəhimlərin ən rəhimlisi, Ekramal Ekramin, səxavətləri ən səxavətlisi. Bir nəfərin atası dünyasını dəyişir. Atası biraz, yəni ağzdan o şey adam olur, yəni təhqir edən adam olur. Aparır səhrada bir balaca bir qəbrsanıq, heç kimsi görmür. Çoban uzaqdan görür ki, bu adam əziyyət çəkir. Ancaq oğlu onu dəfn eləyir. Gəlir onun yanına, başa düşür. Heç kimse yoxdur insanlara əziyyət verən olub. Sonra deyir ki, heç kimsə gəlmədi atanı dəfn etməyə. Görür ki, oğlu başına aşağı saldı. İstəmədən o əyib etsin. Yəni dedi ki, deyilə həvla vələ quvətu illə billah. Nəyidir? Onu dəfn elədi, əlini səmaya qaldırdı və bir dualar elədi. Bas dəfn eləyəndən sonra çıxdı, getdi qoyunlarını otarmağa. Oğuldu dey yuxuda görüm ki, atağım, atam sevinir, gülümsüyür. Necə ola bilər atam belə bağışlandı? Yəni yaxşı bir yuxu gör, yaxşı yuxu bir müjdədir. Gəlir o çobanın tapır, deyək ki, sənin duanım dey bələkətli olması. Sən nə dua etdin? Deyək ki, mən Allah Taala-ya deyir, belə dua etmişdim, deyir onadır. Çünki bir insan deyir öz zəifliyini hər zaman etiraf edir. Mən demişdim ki, Allahım, inni kərim. Mən də səxavətliyəm. Yəni insan da səxavətlidir. Amma ən səxavətli kimdir? Uca Allah atara. Mənim yanıma qonaq gələndə mən ona hörmət edirəm. O, hada ləbduka zəyfuk. Bu qulun da sənindir, qonağındır deyir. O, enta əkramul əkramin. Səxavətlərin səxavətlisidir, sən sən deyir. Ona görə insan heç nəyinə güvənməlidir? Malına, dövlətinə, elminə, biliyinə, bacarığına. Nəyə güvənməli? Hətta çox əməllərinə güvənməli deyil. Nəyə güvənməli? Allahın acizliyini etiraf etməlidir. Allahla deyir sadiq olmalıdır. Ona görə nədir? Yəni Əkrəmən Əkrəmin, Ərhamən Rəhimin. Ən yəni, dualarda bunu istifadə etmək lazımdır. Necə ki Yaqub əleyhissalam dualarında bunu istifadə edirdi. Ya Ərhamər Rəhimin. Sən rəhəmlər, rəhəm edənlərin ən rəhimisən. Əkrəm yəni, Və ən əkrem əkremin, yəni səhabətlərin ən səhabətlisidir. Yəni dualarımızın başında hər zaman gəlin bu sözləri əlavə eləyək. Uca Allah təala hər zaman bizi, ailəmizi, bu gözəl vətənimizi qorusun. Amin. Bayləndənlərimizi qorusun. Amin. Bütün müsəlman bacı qardaşlarımızı qorusun. Allah təala bütün müsəlman ölkələrini fitnələrdən, müharibələrdən, fəlakətdən, pis hadisələrdən qorusun. Amin. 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 Rəbbimizə şükürlər olsun. Uca Allah təala dualarımızı qəbul eləsin. Gözəl bir riwayat oxudum. Deyil ki Sufyan belə riwayat edir. Şam cəmiətindən bir kişi gəlir və bizə dedi: "Mən Səfvanə Müslimanın yerini göstərin, çünki mən yuxuda onun cənnətə girdiyini gördüm." Dedim: "Hansı əməlinə görə?" Dedi: "Bir insana geyindirdiyi köynəyə görə." Səfvanın bəzi qardaşlar dedilər ki, Səfvandan o köynəyi, hac hadis, köynəyinin hadisəsi barəsində soruşdu. Dedi ki, soyuq bir gecədə məsciddən çıxdım və birdən qarşıma çılpaq kasıb bir kişi çıxdı və köynəyimi çıxarıb deyə ona geydirdim. <laughs> yəni balaca bir əməl, ona görə də bir insan heç bir əmələ deyil, yaxşı, yəni balaca gözlə baxmasın. Balaca bir əməl Allah təala onun əməlini qoruyar və onu cənnətə daxil edər. Dualar demişkən e, peyğəmbərimizdən gözəl bir neçə duaları təkrar eləyə dinləyicilərimizlə həqiqətən də peyğəmbərimizin diliylə deyilən müstəcəb dualardan bəzilərini qeyd eləyək ki, bu duaları gəlin Ramazan günlərində çox oxalır. Əsasən Ramazanın son 10 günlərində peyğəmbərimiz hər zaman belə dua edərdi. Allahumma inni a'udzu bika min zawali ni'matik, Allahum ni'metin dayanmasından, bəxş etdiyin sağlamlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınıram yəni biz də bu dualarımızda bunu əlavə edək. Bunlara deyək peyğəmbərimiz s.ə.l.ə.m.in dilindən, o mübarək dilindən deyilən e, müstəcəb dualar. Allahım nemətin dayanmasından, bəxş etdiyin sağlamadlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınıram. Bu əzəmətli bir nədir dualardan birisidir. Həqiqətən də gəlin bu dualarımız biz çoxaldı. Həmçinin peyğəmbərimiz belə deyərdi dualarında. Allahım mal dövlətimi və övladlarımı çoxat və mənə bəxş etdilərini bərəkətli ilə Çünki Allah tə bərəkət verməsə, əlimizdə olan mal, dövlətin evladında heç bir şeyin bərəkəti olmaz. Hər zaman bərəkət istəməli. Am mal dövlətimi və Allahım mal dövlətimə və övladlarımı çoxat və mənə bəxş etdiklərin bərəkətli et. Ömrümü sənin itayətinlə keçirməklə uzat. Yəni hə, bu çox mühümdür. Ola bəs insan ömrü uzuna bilər, amma ömrün uzunluğunda Allah itayət yox, Allah qayıdış yox, tövbə yox. Allah o zaman hesabı çox olacaq. Deyər: "Allahım, ömrümü sənin itayətinlə keçirməklə uzat." əməllərimi gözəlləşdir. Mənim günahlarımı bağışla. Bu peyğəmbərimiz nədir? Müstəcəb dualarından birisidir. Həmçinin peyğəmbərimiz belə deyirdi. Bax, bunu heç vaxt unutmalı deyil. Bu ən əzəmətli duadır. Çünki əgər Allah təala bir bəndəsinə qəzəblənərsə, onu öz başına tərk edərsə, o insan bu dünyada heç bir şeydən ləzzət ala bilməz, heç bir şeyin uğuru qazana bilməz. Peyğəmbər elə deyir: "Allahumme rahmataka arju fa la tekilni ila nafsi tarfata ayn." Allahım, sənin mərhəmətini diləyirəm. Bir göz qırpma belə məni öz ixtiyarıma buraxma və bütün işlərimi səhmənə asal. Səndən başqa ibadətlə hak məbud yoxdur. Yəni peyğəmbərim hər zaman belə deyir, bir göz qırpma, yəni bir an belə məni öz nəfsimə tərk etmə. O kəssə ki Allah təlladan qəlbdən uzaqlaşırlar, Allah da onları öz başına tərk edir. Öz başına tərk edəndən sonra əlbəttə dünya ona dar gəlir. Heç bir şeydə uğur qazana bilmir. Problemlər, xəstəliklər və s. və s. Anlatılan Allah təllanın deyir Həqiqətən yühnəllə kimi Allah'ın gözündən düşərsə, yəni alçalarsa Allah dairəgahında heç kimsə onu bir daha ucalda bilməz. Peyğəmbərlərimizin müstəcəb dualarından birisidir. Allahım sənin mərhəmətini diləyirəm. Bir göz qırpımına belə məni öz ixtiyarıma buraxma və bütün işlərimi səhmanə sal. Səndən başqa ibadətə layiq hak məbud yoxdur. Bu ən əzəmətli dualardan birisidir. Və bu duaların da əvvəlinə gəlin artıraq Ya Erhamer Rahimin, Ya Akramal Akramin. Rəhimlərin ən rəhimlisi, səxavətlərin hansə xəbətlis. Yəni bu söz əzəmətli bir nədir sözdür. Baxın nədir Əmləldən birisi. Qulun bədbəxtçiliyi öz nəfsindən razı olmasıdır. Nəfsinə nəfsindəki bir şeyi gözəl görərək baxan onu hələk etmişdir. Nəfsini hər an ittiham etməyən isə aldanmışdır. Yəni insan öz nəfsinə hər zaman qınamalıdır ki, mən niyə görə bunu etdim və ya bunu etmədim. Yəni insan e, səhv edəndə insan Görürsən də, görürsən ki, unutqandır. Ona görə bulara çox diqqət etmək lazımdır. Baxın, Əli ibn Əbiləlimin gözəl bir sözü var, deyir ki, əzətlə üç pis xüsusiyyət var, deyir. Həsəd edən kəs heç vaq rahat olmaz, səbirsiz kəsdən dost olmaz, pis əxlaqı olanı da kimsə sevməz. Bu üç xüs hislət, yəni xüsusiyyət heç vaq xeyir gətirmir bir insana. Həsəd edən həsədindən ölər, səbirsiz səni hər vaq təhlükələrə atar, pis əxlaqlı olan kəsi də kimsə sevməz və onun dostu olmaz. Əzəmətli nədir? Gözəl bir nədir? Əlbəttə ki, gözəl bir gözəl bir sözdür. Uca Allah təala bizləri eşidib faydalanlardan eləsin. Həmçinin gözəl bir duanda qeyd etmək istərdim. Bu da əzəmətli nədir? Dualardan birisidir ki, peyğəmbərimiz sallalləm sıxıntı anında oxunan dualar. Bunu dinləyicilərimiz çox soruşmuşdular məndən. Demişdim ki, inşallah Allahın izləc e, qeyd eləyirəm. Sıxıntı anında oxunan dualar. Çünki insan bu dünyada sıxılır, kədər var, qəm var, hüzünlər var, problemlər var, xəstəliklər var. İnsan Allahın bu El Hafiz adına sığınmasa, Allahım qoruyan sən sənsə mən qoru, qəlbim buna inanmasa və bu dualara da sarılmasa, əlbəttə ki, insandan sıxıntı, kədər qalxmaz. Bu peyğəmbərimizdən gələn dualardır. Mən bunların içərisindən bəzilərini seçdim ki, rahat olan hər kəs bunu deyə bilər. Peyğəmbərimiz hədislərlə belə deyərdi dualarında. Əzəmətli Həlim olan Allahdan başqa haqq məbud yoxdur. Ərşin əzəmətli Rəbbi olan Allahdan başqa haqq məbud yoxdur. Göylərin Rəbbi, yerin Rəbbi və ərşin səxavətli Rəbbi olan Allahdan başqa haqq məbud yoxdur. Yəni bu sözləri təkrir etmək insanın qəlbinə bir rahatlıq gətirir. Əzəmətli, həlim olan Allahdan başqa, həlim yəni mülayim, əzəmətli, həlim mülayim olan Allahdan başqa Haq məbud yoxdur. Ərşin əzəmətli Rəbbi olan Allahdan başqa haqq məbud yoxdur. Göylərin Rəbbi, yerin Rəbbi və Ərşin səxavətli Rəbbi olan Allahdan başqa məbud yoxdur. Həmçinin peyğəmbərimiz bu bu, bu duanı qeyd etdi, müstəcəb dua. Həmçinin bu sıxıntılardan qorunmaq üçün qurdu. Allahım, sənin mərhəmətin diləyirəm. Məni bir göz qırpımı belə başlı başına buraxma. Bütün işlərimi yoluna qoy, səhmənasal. Səndən başqa məbud yoxdur. Həmçinin Ən gözəl dualardan birisi də ki, sıxıntılar aradan qalxmasın Yunus əleyhissalamın duasıdır. Lə iləhə illə əntə subhanək inni kuntu minəz-zəlimin. Səndən başqa ibadətlə hak məbud yoxdur. Sən paksan, müqəddəssən, həqiqətən mən zəlimlərdən olmuşam. Və bir də əzəmətli dua var. Allahu Allahu rəbbiy və la ushriku bihi şeyə. Allahdır, Allahdır mənim rəbbim. Mən heç bir şeyə ona şərik qoşmuram. Yəni çox rahat bir sözdür, amma sıxıntıları darmadağın edir. Allahdır, Allahdır mənim Rəbbim. Mən heç bir şeyə ona şərik qoşmaman. Mənim bir tanışım var, imtahanlar imtahan verməy idi. Ee bir ölkələrin birisində magistraturaya hazırlaşır, artıq elmi işini yazıb və buna gəlib deyiblər ki, sənin sıran 3 ay sonradır. Bu da müəllim işdir. Düşünü müəllim işdir, ailəsini qoyub mənə deyir ki, ee mənə mesaj göndərib, sevinəsəm -sevinə. deyir, "Qardaş, bu duanı də tövsiyə ilə insanlara deyin, nəyə görə? Deyin, inanırsız deyir, bir gün deyir, dilimdən düşürmədin bu duanı." Allah Allah Rabbim və la ushriku bihi şey'en. Allahdır, Allahdır mənim Rəbbim. Mən heç bir şeyi şərik qoşmaram. İnan 3 il 3 ay vaxt vermişdilər. Çağırdılar ki, hazırlat 3 gün sonra sənin elmişinə baxırıq. 3 gün sonra yətdi dedi 3 aydır. Yəni <laughs> yani, Allah Allahu, Allah Rabbim və la ushriku bihi şey'en. Yəni Allahdır, Allahdır mənim Rəbbim. Mən heç bir şeyi ona şərik qoşmuram. Əzəmətli bir duadır. Peyğəmbər buyurur ki, sıxıntısı olan insan bu dualara bək-bək sarılsın. Yəni Allahu Allahu Allah, Rabbi və la ushriku bihi şeyə. Yəni Allahdır, Allahdır mənim Rəbbim və mən ona heç bir şeyi şərik qoşmuram. Çox əzəmətli bir nədir? Həqiqətən də dualardan birisidir ki, insanın sıxıntısını aradan qaldırır. Həmçinin Peygamberimiz sallallahu əleyhi və səlləm e, bu duanı da deyərdi. Biraz uzun duadır, amma paylaşacağam dinləyicilərimizə. Narahat olmasınlar. <laughs> Əzəmətli bir duadır. Yəni e, bir insanın 055 <laughs> 204 1033-ü təkrarlayaram. 055 204 1033. O zaman, hə. Borcdan qurtarmaq üçün edilən dua var. Peyğəmbərimiz belə dua edərdi. Allahım üzüntü və kədərdən acizlik və təmbärlikdən, xəssizlik və qorxaqlıqdan, borc altında qalmaqdan və insanların məni sıxışdırmasından sənə sığınıram. Əzəmətli bir duadır. Allahım, üzüntü və kədərdən, acizlik və təmbärlikdən, xəssizlik və qorxaqlıqdan, borc altında qalmaqdan və insanların məni sıxışdırmasından sənə sığınıram. Əzəmətli bir duadır. Həmçinin bir dua da var, uzundur amma ki, şərt deyil bunu ee yani dediyimiz əzver yadımızda qaldığımız da edə bilər. Əzəmətli bir duada Allahdır insanın borcunu ödəməsində xeyir qapılardan açır. Ey mülkün sahibi olan Allah. Sən mülk istədiyin şəxsə verər, istədiyindən geri alırsan. İstədiyin şəxsi yüksəldər və istədiyini şəxsi alçaldırsan. Xeyir yalnız sənin əlindədir. Həqiqətən sən hər şeyə qadirsən. Dünya və axirətin Rəhmanı sensənsən. Dünya və axirət istədinə verir, istədiyinə isə vermirsən. Mənə elə rəhmet ki, səndən başqasına möhtac olmayım və səndən başqasına əl açmayım. Əzəmətli bir duadır. Yəni həqiqətən də əzəmətli bir dua. Bunu peyğəmbərimiz eh sahabelər öyrətdi və deyir ki, dağlar qədər də borcun olsa Allah təala sənə çıxış yolunu göstərəcək. Ey mülkün sahibi olan Allah, sən mülkü istədiyini şəxsə verər, istədiyindən geri alırsan. İstədiyin şəxsi yüksəldər istədiyin şəxsi alçaldirsan, alçaldarsan. Xeyr, yalnız sənin əlindədir. Həqiqətən sən hər şeyə qadirsən. Dünya bu axirətin Rəhmanı sensənsən, dünya bu axirəti istədiyinə verir, istədiyinə isə vermirsən. Mənə elə rəhmət ki, səndən başqasına möhtac olmayım və səndən başqasına əl açmayım. Həqiqətən də mən şəxsən özüm dəfələrlə bu duanı etmişəm. İnsana elə bir fərəh gəli, gəlir, rahatlıq gəlir, ummadığın yerdən Allah tərəfə nə eləyir sənə yardım edir. Düşünün, əzəmətli bir duadır həqiqətən də çünki Allahə ey mülkün sahibi olan Allah, sən mülki istədiyin şəxsə verər, istədiyindən də geri alırsan, istədiyin şəxsi yüksəldərsən və istədiyin şəxsi alçaldarsan, xeyr yalnız sənin əlindədir. Həqiqətən sən hər şeyə qadirsən. Dünya və axirətin Rəhmanı sənsən, dünya və axirəti istədiyinə verir, istədiyinə isə vermirsən. Mənə eylə rəhmət ki, səndən başqasına möhtac olmayım və səndən başqasına açmayım. Amin. Həqiqətən də əzəmətli bir nədir dualardan birisidir ki, bu bunu gərək sadəcə hər zaman biz bunu, yəni təkrar edə bilərik. Yəni gün ərzində namaz qılarkən bir duada var, o da e, borc haqqındadır. Ya əvvəl, ya axir, ya zahir, ya batın. Yəni bu duanı da sən əvvəlsən, səndən əvvəl heç bir şey yoxdur. Sən axırsan, səndən sonra heç bir şey olmayacaq. Sən zahirsən, sənin üstündə heç bir şey yoxdur. Sən batin sən sənsiz heç nə yoxdur. Ey Rəbbim, dualarımı qəbul elə, borclarımı ödə. Amin. Əzəmətli bir dua. Rəbbimizə şükürlər olsun. Uca Allahdır etdiyimiz bütün dualarımızı qəbul eləsin. Uca Allah adına bizləri bütün sıxıntılardan azad eləsin. Amin. Allah təala bizləri qorusun, ailəmizi qorusun, evladlarımızı qorusun. Bu gözəl vətənimizi qorusun. Əminəmanlığımız, sabitliyimiz daimi olsun. Qorumaq deyərkən bir insan hər zaman Allaha dua etməkdir. Allahım sən məni dinimi qoru, dinimində məni sabit elə. Çünki dünya nemətləri elədir ki, insan itirər, yenisi gələr. Amma insan dinini itirə, itirmiş olsa, dinə bağlılığı, o Allah sevgisi. Ona görə də ki, hidayət iman mənə həmişəlik verildi, arxanlığı İnsan hətta özünü arxayin olmalı deyil, əksinə əvvələ gümənməlidir. Arxanlıq hissi şeytanın insana qarşı istifadə etdiyi ən böyük tərələrdən biridir. Çünki insanın ən zəif zamanı onun arxanlaşaraq hər hansı bir işdəki məsuliyyəti dərk etdiyi andan etibarən başlayır. Bu istənilən məsələ üçün keçər eyni zamanda da iman. Ona görə nə deyir? Yəni eee Allah mənə və ailəmə əbədi bir hidayət verib Mən və ailəm qətiyən dinimdən dönə bilmərəm düşüncəsi bəzi insanlarda var bu. Bu düşüncə tərzi insan rahatladır və bu dini doğru şəkildə anlamağa əngəl olur. Əgər dırnaq içindəki düşüncə tərzi doğru olsaydı, bu düşüncə. Həzrət İbrahim əleyhissalam ailəm heç vaxt bütlərə sitayiş etməz deyə tam rahatlaşardı mı? Əksinə, lakin Kəbəni öz əllərlə inşa etmiş və oğlunu da Allah yolunda fəda edən bir peyğəmbər Görünə dua edərdi: "Ey Rəbbim, məni və oğullarımı bütlərə tapmaqdan uzaq elə." İbrahim surəsi 35-ci ayə. Təsəvvür edisinizmi? Peyğəmbərlərin atası statusunda olan bir insan, Əbulbəşər, bəşərin atası, övladlarının digər böyük günahlar deyil, yəni şirkə düşəcəyindən ehtiyat edir, qorxur. O nə dedi? Demədi ki, "Mən peyğəmbəram, bu iş bitdi." deyə rahatlaşdı. Xeyr, insan hər zaman Allah-a, Allahdan qorunma istəməliydi. Dinimi qoru onu gördün nədir? Bu məsələdə həqiqətən də insan yəni arxayin olmalıdır. Heç vaxt öz iimanına, elminə, gücünə, biliyinə, bacarığına əksinə, deməli ki, Allahım sən məni hər zaman qoru. Masa'ibü dunyə tahun. Dünya müsibətləri rahat bir şeydir. Yəni keçib gedər. Bu dünya müsibətlərindən səbr etsən sənə xeyir var. Amma dini müsibət bir insan dini itirməsə o əvaz edilməz bir nədir? Neyməti əlindən çıxması deməkdir. Baxın Yusuf əleyhissalama dünyadakı o müsibətə düşür olunmaq yoxsa iman diyiləndə o həbsi seçdi. Dedi ki, "Qoy mən həbsə düşüm, amma nə edeyim? Zina etməyim." Gör, Onu gör nədi? Wala qadra wa tu an-nafsi fas'azam. Onu zinaya dəvət edəndə nəyinədi qorundu. Və dedi, "Əgər sən mən dediyim etməsən, Səni həbs ettirəcəm. Dedi ki, de, həbsə və alçaq duruma düşəcəksən. Yusuf əlesem nəyi seçdi? Dedi, dünya müsibətini seçdi. Rabbis sijni ahab ila mimma yadununa ilayh. Ey Rabbim. Məni çağırdığın o pis yoldansa həbsə düşməməyim üçün daha xeyirli idi. Onun ki peyğəmbərimiz də deyirdi, Məhəmməd peyğəmbərimiz. Allahım nə təcəl musibətan fi dinin Allahım müsibəti bizim dinimizdə vermə. Yəni dinimizə müsibətə düşər etmə bizi. ولا تجعل الدنيا أكبر همنا انجاق büyük isteyimiz ancak dünya dünya olmasın onu gördü eğer dünyadan insan bir şeyler itiripse fe dünya dünya Allah dergahında bir ağacaqənədin qanada qədər dəyəri yoxdur erdir olmuş olsaydı Allah inkarəndənə bir qurtumsu belə verməzdi Əgər sən dininə sarılmışsansa, dini sevirsənsə, dininə bağlısansa və belə bir gözəl vətənin əminamanlıq şərhində yaşayırsansansa, artıq Allah Tala sənə böyük bir nemətlər verib. Ey insan, sən nəyə görə dünyada itirdiyin bəzi şeylərə görə üzülməlisən? Əksinə tərk et bütün hamsını. Sənin gözəl dinin var, İslam dini var, dininə bağlısansa, ibadat edirsən, oruç tutursansa, səcdə edirsən, ona görə bütün Allah Tala nemətlərini sənə bəxş eləyib. Bu dünyada olanlar Heç bir şeydə, hiçbir şeysən əksində üzməli deyil. Ona görə nədir? Ən böyük müsibət odur ki, insanın Allahlara dinini, imanını qorumaması. Ona görə hər zaman biz qorunmağa ehtiyacımız var ki, Allah təala bizim dinimizi, imanımızı qorusun, əlimizdən çıxmasın. Ona görə nə də nədir? El-Hafiz adına bel bağlamalıyıq. Biz orada bir məsələni qeyd etdim. Yəni Allah təalanın qoruması həqiqətən də Allah təala bəndəsini qoruyur, bəndəsinə hidayət verir. Yetər ki, insan Rəbbimizin bu adı ilə Allah'a yaxınlaşsın. Baxın, deyir ki, İbn Qudama Təvvab kitabında deyir ki, Abdul Vahid ibn Zeyd deyir ki, bir gün gəmidə idi. külək bizi gətirib yarımadaya çıxardı. Biz gəmidən düşükdə gördük ki, bir kişi bütö ibadat edir. Ona tərəf getdik və dedik: "Ey kişi, kimə ibadat edirsən?" bütünə işarət etdi. Ona dedi: "Bizimlə gəmidə bunun kimisin düzəldə bilən kimsələr var. Bu necədir? Bu heç də ibadat olması ilah deyil." Dedi: "Bəs siz kimə ibadat edirsiniz?" Dedik: "Allah ibadat edirik." Dedi: "Allah nədir?" Dedik: "Odur ki, onun əlşi səmada hakimiyyət və idarəçilik yerdədir. Dirilər və ölülərin hökmü də onun on, ondadır." Dedik: "Siz onun barəsində hardan öyrəndiniz?" Dedik: "O əzim əzəmətli, məlik hər şeyin sahibi, cəlil böyük yaradan, kerim hörmətli bize rəsul göndərərək bunu bizə xəbər verdi dedi. Bəs o rəsul nədir? Nə etdi? Dedik. Özünə verilən risaləni çatdırdı. Sonra isə Allah onun canını aldı dedi. Gedəndə sizdə buna Allahın risaləsinə işarə edəcək bir şey qoydunmu? Dedik, "Bəli." Dedi, "Nəyə qoyub getdi?" Dedik, "Bizə kainatın sahibinin kitabını qoyub getdi." Dedi, "Mənə kainatın sahibinin kitabını göstərin. Yəqin ki, gözəl olur." Biz ona Qur'anı verdik. O dedi, "Mən bunu tanımıram, bilmirəm." Biz ona Qur'andan bir neçə surə oxuduq. Biz oxumağa davam etdikcə surəni tamamlayanda o ağladı dedi. Bu kainatın, bu kəlamın sahibinə yaraşın odur ki, ona asilik edilməsin. <laughs> Sonra İslamı qəbul etdi. Biz ona İslamın əhkamlarını və Qurandan surələ öyrədərək onu özümüzlə gəmiyə mindirdik. Yola çıxdıq. Gecənin qaranlığı düşükdə biz yatağımıza girdikdə o dedi: "Ey göyüm, siz məni öyrətdiyiniz, yönəltdiyiniz bu ilah gecənin qaranlığı düşdükdə yatırmı?" dedi: "Yox". Ey Allahın kulu, o hәйdir, diridir, qəyyumdur, mürgüləmir, daimi oyaqdır, əzimdir, əzəmətlidir, oyatma dedi. Siz necə də pis kullarsınız. Siz yatırsınız, sizin Mövlanağınız oysa oyaqdır. Sonra bizi tərk edərək ibadat etməyə başladı. Biz öz ölkəmizə çatdıqda yoldaşlarıma dedim. Bu İslamda təzədir. Bu ölkədə də qəlibədir. Onun üçün bir neçə dirhəm toplayaq, ona verək. Ona verdik. Permes dedi, bu nədir dedik? Öz ehtiyaclarını xərcləyirsən dedilə ilə iləhə illallah. Mən dənizin içində olduğum halda ondan qeyrisinə bütö etdiyi ibadat etdiyim halda o məni hələk etmədi. Mən onu tanıdığım halda o heç məni hələk tərk edərmi? Sonra özü üçün qazanmağa başladı və bundan sonra ölünə qədər böyük salihlərdən oldu. Qoruyan Hı -hı. buca Allah. Bəli. Ona görə nədir bir insan hər zaman Allah'a bağlı olmalı. Baxın deyil ki Sahilərdən birisi qonşumun gecə vaxtı belə dediyini eşitdim. Allahım, ya Allah. Sənin xeyrin mənə elməkdədir, mənim günahlarım isə sənə yüksəlməkdə. Necə şərəfli mələk mənim çirkin əməllərimi sənə yüksəldir? Sənin mənə ehtiyacın olmadığın halda məni nemətlərinlə sevirsən. Mən sənə həmişə möhtac olduğum halda günahlarla səni qəzəbləndirirəm. Sən bu xüsusda mənə dəstək olursan günahlarımı örtür və mənə ruzu verirsən. <laughs> Hələmiz baxın budur həqiqətən də çox gözəl bir nədir? Ətraflar. Ona görə də insan tək sevdiyi şeylərdə yox, sevmədiyi şeylərdə də Allahə itaat etməlidir. Baxın nədir aləmlərdən birisi. Həqiqətən də Allahın qulu Üz Allahın kulu üzərində haqqıdır ki, qul ona firavan halında qulluq etdiyi kimi çətinlikdə də qulluq etsin. Sevdiyi şeydə qulluq etdiyi kimi sevmədiyi şeydə də, başına müsibət gələndə də, problemlə üzləşdikdə də ona qulluq etsin. Xoş anında hər insan qulluq edə bilər. Əsl odur ki, əsl mərd odur ki, çətin halda da Allah'a nəyinliyir, unutmur. Allah ibadət edir. Allah'a boyun əyir. Onu gördə bir insan hər zaman Allahın El-Hafiz adını heç vaxt unutmasın. Baxın dedi alimlər, səadətin əlaməti qulun yaxşı əməllərini unutması, günahlarını isə göz önünə qoymasıdır. Bədbəxtçinin əlaməti isə yaxşı əməllərini göz önündə qoyub günahlarını unutmasıdır. Sən nə qədər yaxşı əməllər etsən də bil ki, sən o Allah'a möhtəcjsən. Əməllərinlə qürurlanma. Əksinə Aməllərini az gör, çünki Allahın o rəhməti, o qoruması müqabilində bizim etdiyimiz aməllərimiz nədir ki? Hər an Rəbbimiz belə qoruyur. Bir an belə qorumasa belə nəfəs ala bilmərik. Onun qoruması altındayıq. Amma insan günahlarını göz önündə bulundursun ki, görsün ki, hər zaman tövbə qapısı ona linəsin, açılsın. Baxın, Həzrət Əli'nin gözəl bir sözü var. Dünya elə bir evdir ki, orada yaşayan qocalar Həssə olan peşman olar. Yoxsul olan üzülər, zəngin olan imtihana çəklər. Mal dövlətinin, mal dövlətinin halalının hesabını verəcək, haramına görə isə cəhənnəm əzabı görəcəkdir. Dünya dediyimiz bundan başqa nədir ki? Biz necə bizi yaradan, bu boyda nemətlər verən, həfiz olan uca Allahı unuduruq, günahlar edirik. Hansı ki o bizi hər zaman qoruyur. Bir anlıq belə qorumasını qaldırmış olsa üzərimizdən biz əlbəttə ki hələk olarıq. Ona görə də salihlər hər zaman belə dua edərdilər. Yəni dualarımızda bu sözü də artıraq deyərdi ki, "Salih Allahım, sənə itaat əsasında məni izzətlə ilə qüdrət bəxş et və sənə asiliklə məni zəllətmə. Əgər sənə asilik günahlar qapısı açılıbsa, bu zəlililik deməkdir." Allah qatında dəyərin itməsi deməkdir. Nə gözəl bir dua. Allahım sənə itaya sayəsində mənə izzətlə və qüdrət bəxş et və sənə asilliklə məni zəlil etmə. Əzəmətli bir nədir həqiqətən də gözəl bir duadır. Mömin hər zaman Rəbbinə bağlanmalıdır. Peyğəmbərimə sallam həqiqətən də həyatı bir olmuş hadisəni oxudum. Peyğəmbərimə sallamın həyatı həqiqətən çox qərib. Peyğəmbərz baxın o Əhsab döyüşündə bütün o Peyğəmbərimiz əleyhinə müşküllər, digərləri hamısı yığışanda Allah tə onları neynədi hamısını bir küləyinə məhfələ. Çünki Allah qorumuşdur. Orda bir maraql hadisə olur. Peyğəmbərimiz sallalləm yıxılmamaq üçün qarnına daş bağlayır. Peyğəmbərimizə yıxılmasın deyə. Hətta deyək 3 gün biz xəndəy qazıldığı cəbri buyurur ki, 3 gündüyü xəndəy qazıldıq. O xəndəy Mədinədə hələ də durur o yerdə. Peyğəmbərimiz sallalləmin yanına gəldik eyalların arası. Mənə icazə ver evə gedim gedir evinə deyir ki, həyat yoldaşına evdə yeməyə bir şey var mı deyir. Peyğəmbərimə salləlləmi qarnına deyir acızlıqdan yıxılmasın deyə baş bağladı. Gördüm. Dedi ki, deyə az bir yeməyi var. Get Peyğəmbəri və yanında 2-3 nəfərlə gətir gəl. Allah rəsul tək yeyər. <laughs> Xəndəyidir çox insan var, quyu yəni xəndəy qazıyırlar. Peyğəmbərimiz yanında gəldiyi Əl-Əl-Rəsul, bizdə biraz yeməyi var. Deyir, nə var yeməyə? Deyə balaca bir quzu Biraz da deyir arpa var. Oo, çox yeməyi var. Get həyat yoldaşına deyir ki, onları təndirə qoysun, amma məngəlmədən çıxartmasın. Deyir ki, o xəndəyi də qazıyanlara qalxın deyir. Ey ənsarlar, muhacirlər, Cabir bizi qonaq çağırdı. Cabir şok olur, tər basır. Həyat yoldaşının gəlibdiyi ikrəssullah sallalləm indi nə qədər adam çağırdı. Deyir, "Bəs demədin Rəsulullah sallalləmə ki, bu qədər yeməy var." deyim dedi ama dedi, dedi ki dey. Yəni əti də o arpanı da xəmir eləyəndən sonra təndirə də bişir. Amma mən gəlmədən təndirin ağzını açma. Nə oldu? Deyir, ki, heç nə olmaz. Peyğəmbər sallam gəlir, açıq çörəkdən qopardır, ətdən qoyur çörəyin içərinə yeyir. Hamısı yeyir. Rəsulullahə sallallahu əleyhi və səlləm verdiyi bir möcüzə nədir? Bərəkət. Hamısı yeyir, hamısı doyur. Deyir, qalanlardan da deyir, qonşulara paylayarsınız. Hay Allah. Həqiqətən də, yəni Allah səllahın peyğəmbər sallallahu əleyhi və səlləm nə etmişdi? bərəkət vermişdi. Ona görə həmçinin göyləri və yerləri kimin qorumasındadır? Uca Allah atalanın. Əgər sən Rəbbinə qarşı qəlbindən bağlısansa və sən bilirsənsə ki, sənin Rəbbin hər şeyi qoruyandır. Hər bir şeyi onun elimindədir. Heç zamansan sən qorxmasan. Düşün bu səmaları kimdir saxlayan? Altıbül Quran ki: "Vayum suqis sema entaqi ala al-ard illa bi iznihi. İnnal laha bin nasi leraufun rahim." Göydə, göydə o izni olmadan yerə düşməsində yox o tutub saxlayır həqiqətən allah insanlara qarşı şəfqətlidir rəhimlidir əs-saqfül marfu bu deyir dirəksiz qalxan səmalar əgər bu səmaları qorumaq insanlara həvalə edilmiş olsaydı müsibət desəydik hər ölkə öz səmasını qorusun qoruya bilərdi yox izə semaun fatarat o günkü deyir səmalar parçalanıb töküləcək qiyamət günü dağlar toz kimi havada uçacaq ulduzlar dağılacaq Biz sərbimizin qədrini bilmirik. O məqaddərlə həqiqət qədri. Hər şeyin sahibi uca Allahı qoyub biz başqasına bel bağlasaq Allah bizi qoruyarmı? Əs-səmavatu matviyatun bi yəmini. Bütün kainat yer onun ovcunun içində, səmalar isə büklüb sağ əlində olacaq. Əgər Allah təala bizləri qorumasa idi, bu səma bizim üzərimizə düşsəydi nə olardı bizim halımız? Qalbimiz rahatdır ki, bizi qoruyan Allah var. Zelzele biraz çox olsa hər şey məhv olur. İnna rabbi ala kulli şeyin hafiz rabbim dedi. Hər şeyi qoruyandır. Allah tə ayə dedi, "Dənə insanlara." Ona görə də biz hər zaman qorunmuş, bizi qoruyan Rəbbimizə bağlamalıyıq. Dünya nemətlərinə görə aldanmamalıyıq. Baxın, bir gün İbnə Səmmək olur vaizlərdən birisi Harun Rəşidin yanına daxil olur. Harun Rəşid adil xəlifələrdən birisi olur. Harun Rəşid sus olur. Deyir ki, "Su gətirin." suyu gətirənsə içir. Deyir ki, İbnə Sənmək bu suyun deyir bədəndən içəndən sonra çıxmasaydı deyir. Onun çıxması üzrin mülkünün yarısını verərdin deyir. Əlbəttə ki, mülkümün deyir yarısını deyir verərdim deyir. Baxam deyir. Bu su üçün deyir. Sənə deyir vermiş əvvəlcə deyir bu su üçün deyir heç bir şey olmasaydı, başqa bir su olmasaydı mülkünün ya mülkünün yarısını verərdin deyir verərdim deyir. O zaman deyir bütün bu mühdir, bir finc, bir bardaq suy imiş ki, deyir. Həbud bax budur. Ona görə də bu həyat, dünya həyatı üzülməyə görə dəyməz. Ona görə də ki, xəlifələrdən birisi bütün dir həyatımda deyir, günləri saydım, deyir, gördüm ki, de xoş, xoşbəxtliyimdir bu həyatda deyir, 3 gün imişdir. Ona görə Allah'a güvənmək ki, ən gözəl qoruyan odur. Bəs nə üçün üzülürsən? Gələcəkdən qorxursan? Nə üçün başqasına zərlil olursan? Rəbbinə güvən. başkasından değil Rabbinden ise kul men yakla'kum billeyli ve nahari min errahman bel hum an zikr rabbihim mu'ridun de sizi gece de gündüz de sizi rahmandan korumaya kadir olan kimse var hiç kimse Allah korumasa koruyabilir bizi kimse hiç kimse odur bizi koruyan Allah'tan ama bizden ne istiyor bizden istiyor ki biz de ona boyun eğeyiz Baxın, bizi öndən, arxadan qoruyan mələklər var. Hər bir tərəfdən qoruyan o mələklər göndərməsəydi uca Allah təala bizi hər tərəfdən insana hilə quran var, xəstəliklər, viruslar, şeytanlar, cinlər, falçılar, sehrbazlar o zaman alfa bizə nə isə qoruyan odursa, istəyirsənsən ona dönən bəndə olasan. Bu mülkün üzərində Allaha ibadət edəsən, səcdə desən, Rəbbimiz bizdən çoxmı şey istəyir? Yox, çox bir şey istəmir. O zaman sən də Rəbbinə qarşı tövbədən qulundan ol. Hansı ki yenə də sən o yoluna gələndə altından çaylar axan cənnətlər bəxş ediləcək. Həqiqətən cənnət ucuzdur. Allah təala bir qulu deyir yemək yeyəndən sonra elhamdülillah deyərsə də ona görə Allah ondan razı qalar. Cənnət ucuz, amma də cehənnəm sənədir, bahalıdır. Zina, içki və s. digər pis əməllər. Ona görə də nədir? Qalbimizdən başqa əzəmətləri çıxarmalıyıq. Ancaq Allah'a güvənməli, ancaq qəlbimizdə Allaha qarşı olmalıdır inam ki odur qoruyan. Başqa əzəmətli saydığın hər şeyi qəlbindən çıxart. Allahın əzəməti qalsın sənin qəlbində. Qorxu, gələcək, xüsusi, yəni müstəqbil, gələcək nə olacağı qorxu, xəstəliklə çıxart hamısını. Ancaq qəlbində Allah sevgisi olsun. Allaha ümid olsun. Allaha dua etsin. Allah şükürə qəlbini ona bağla. Allah nemətlərini verib, amma qorumasa o verdiyi nemə sonu, sonunda nə olar? bahalı maşın bəlkə insanın qəbri olar. Qürurlanma həyatınla. Ər Hafiz olan uca Allah qorumasa heç bir şey sənə fayda verə bilməz. Uca Allahın qorması səndən qaldırsa evindən çıxıb sağ-salamat qayıda bilməzsən. Ona görə də çalış ki, El Hafiz səni qorumasından çıxarmasın, yoxsa sonun gəlməşdir deməyidir. Sənin övladlarını, dinini, malını qorumasa halın nə olar? Əsfiqatu billah, Allaha güvən. El Hafiz qoruyan odur. O zaman Bütün müsibətlər səndən uzaqlaşıbsa, deməli səni Allah qoruyub. Ona görə biz evladlarımızı da belə tərbiyə etməliyik ki, qoruyan odur. Qalbimizi Allah'a bağlayaq. Səni qoruyan zəkan deyil, gücün deyil, Allahdır. Qalbinə bax, ildə 40 milyon nəfəs atır. Allah qorumasa nə olar halın? Bədən sanki bir zavod işləyir. Allah qorumasa nə olar? Buna görə şüfrətdimmi? Hani biz Allah'a güvən. Gündə 10 min dəfə insanın gözü qırpıb bağlayır gözünü xəbəri var insanımın. Gündə 10000 dəfə olmasa gözündəki suyun quruyar, gözün qızarar, ağrılardan yata bilməzsən. 10000 dəfə. Həkimlər deyir bunu. 10000 olmasa 9000 olsa və yaxud da 9000 nə qədər olsa göz də su quruyacaq deyir. Kimdir onu qoruyan? Uca Allah təala. O zaman biz Rəbbimizdən həyə edirikmi? Düşündünmü bəs bunu? Sənin qoruyan kim? Uca Allah təala. Ona görə də Hemçin senin ayıblarının, eyiplerini, günahlarını koruyan kim? Uca alta. Her bir insan sähfini aktaran ne kadar quyu kazan, ne kadar var insan, düşman var. Eğer Allah'ın hifsi olmasa insan neyi yer? Mehvolar. Ne kadar insan düşmanı var, cinler, şeytanlar. İnnehu yarakun ve kabiluhu. O ve onun adamları sizi yakından görür ama siz onları görmürsüz. Alta buyurur. Bütün cinler değil. Onların içerisinde salihler de var, yaxşılar da var. Düşmanlar senin kafir olmanı isteyenlər, inkar etdiyini olmaq isteyenlər. Əgər Allah qormasa, kim bizi qoruyacaq? Ona görə insan qəlbini hər zaman uca Allah Talaya da bağlamalıdır ki, Allahım, sən məni, ailəmi, evladlarımı qoru. El Hafiz adı. Ona görə də ki, aləmlərin bisi, mən-ül möminin, hər bir mömin üçün 2 dənə mələk var deyir. Onu deyir, gecə və gündüz deyir, cinlərdən, şeytanlardan, hətta zərər vericilərdən deyir, qoruyanlar ailəni, övladların qorunmasını istəyirsən, o zaman deyir Salih əməllərini çoxat ey insan. Əgər Allah da qorumasa, vəs səni kim qoruyacaq? Allahın buyruqlarını qoru ki, Allah da səni qorusun. Övladlarımızı gəlin nə edək, belə biz tərbiyə edək. Həmçinin də biz iyisən ailədinin qorunmasını istəyirsə, övladlarının salih olmasını istəyirsə ibadətlərini neynəsin, artırsın. Allaha dua etsin ki, Allahım sən mənim ailəmi qoru, övladlarımı qoru, nəslimi qoru, zürriyyətimi qoru. Uca Allah malımızı qoru, məmlum malımı, övladlığımızı qoru. Ona görə də yəni hər bir şeyini Allah'a nəyleməsən, hevalə etməlisən ki, Allah səni hər zaman bütün şərlərdən, sıxıntılardan qorusun. Rəbbimiz bizləri qorusun, dinləyicilərimizi qorusun, bütün xalqımızı qorusun. Bu gözəl vətənimizi qorusun, əminamlığımız, sabitliyimiz, müstəqilliyimiz hər zaman daimi olsun. Uca Allah bizim dövlətçiliyimizi qorusun. Kiminlə istəyi varsa, istəyini çatdırsın. Xəstələrimizi qorusun, onlara şəfa versin. Amin. Əskərlərimizi qorusun, sağsam ailələrinə qovuşdursun. Səfərdə olanları qorusun, ailəsinə qovuşmaq istəyənləri qorusun. Allah təala kimləri nə istəyi varsa, bu gözəl gecədə arzusuna çatdırsın. Amin. Amin. Rəbbimizə şükürlər olsun. Uca Allah təala bütün evladlarımızı qorusun, ailəmizi qorusun, gözəl və təmiz qorusun. Bütün dinləyicilərimizi, bütün xalqımızı qorusun qorumaqdan danışırıq e, uca Allah, yəni hər bir şeyi qorumaq üçün biz ona bel bağlamalıyıq. Mal, dövlətimiz sanki əstəvdiu Allah, Allahım sənə əmanət elədim, sənə həvalə etdim, sənə tapşırdım. Həqiqətən də Allah təlaladan qorunmaq üçün dünya və axirət hər bir şey ondan istəməli. Mal, dövlət, sağlamlıq, evlad, həmçinin dinimizin qorunması üçün. Ona görə də insan var görsən ki ə e, uzun müddət dinlə yaşaya bilər, amma ömrünün sonlarında Allah qorusun dindən çıxa bilər. Çünki nəyə görə Allah olan, uca Allah təala, əzəm olan, Həfiz olan uca Allah təala qorunmasa, Allah təala bir insan şəhvətdən qoruması və fəssələrdən, şübhələrdən qorunması, hamısına əlbəttə dua ehtiyacımız var. Baxın, peyğəmbərimiz sallalləyhü əleyhi və səlləm gecə namazlarında bu duanı dilərdi. Ya muqallibal qulub, sabbit qalbi ala dinik. Ey qalıbları döndərən Allah, qalıblarımızı dinində sabit eylə sövhəndəki ayçamız ey Allah razı sən də məvduan edirsən Allah təzə bütün günahları bağışdır. Dey ki insanların qulları Allahın iki barmağı arasında istədiyi kimi çevirər. Səhər mömmündür, axşam yəni inkar eləyə bilər. Axşam inkar eləyibdir, səhər mömmün qalxa bilər. Ona görə də Allah biz bir insanı bu dünya şəhvətindən, pis əməllərdən, əxlaqsız əməllərdən qorunmaq üçün hər zaman ehtiyacı var. Ona görə də Allah təala qorusun deyə dua etməliyəm. Allah təala həmçinin qorusun bizləri pis əməllərdən, günahlardan. Allah təala ömrümüzün sonlarında bizi qorusun ki, bu dünyadan köçərkən günahsız köçəyək, günahlarla köçməyək. Ya Hafiz deyə qorumaq lazımdır. Halbuki Quran-Kərimdə inna va inna alaykum lihafizin kiraman katibin. Sizin də, üzərinizdə də gözdəçi mələklər vardı ki, O mələklər ki deyirsiniz insanlar deyir sağdan, soldan, öndən, arxadan Allahın əmri ilə neynilər qoruyurlar. Həmçinin qorunmaq istəyən insan səhər evdən çıxarkən duanı unutmasın. Biz bu duanı vermişdik. Bismillah, əmənətu billah, yəni bismillah desən, Allahın adı ilə Allahə iman gətirdim, Allahə təvəkkül etdim. Lə havlə və lâ quvvətə illə billah, güc və quvvət sahibi yalnız Allahdır. Bu duanı mütləq insan evindən çıxarkən hər hər zaman evindən çıxarkən deməlidir. Həmçinin Allah tə Quran-Kərimdə, baxın bu gözəl Ramazan ayıdır. Keçən namazlarını çox xatmaq lazımdır. Onsuz da Ramazan artıq Ramazanın ortasına yaxınlaşıırıq. 1-2 günə deyək ki, Ramazan artıq ondan sonra son 10 gün gəldisə insana elə tez keçib gedir ki, deyirsən ki, vay Ramazana getdi, xeyri ilə, bərəkəti ilə mən ondan nə qədər əldə etdim. Çünki Ramazan ayı bizim ləhimizə və ələhimizə şahid olsun Allah tərgahın. Alto buyru Quran-Kəmdə: "Vəllətīne vəllədīna yəbītūna lirəbbihim sujjədan və qiyamə." Onlar gecələri Rəbbü üçün səcdədə və qiyamda keçirərlər. Furqan surəsi 64-cü ayə alto tərifliyir hə gecə namazını qılanlar üçün. Həmçinin baxın alimlərdən birisi olan Əbzəi deyir ki, bir qadın Əbzəi həyat yoldaşının yanına gəlir namaz qılması üçün olan həsirin üstünü yaş və islaq olan göylükdə yəyin buraxıq kiçik uşaq İbrahim murdallayıb deyə soruşur. Həyat yoldaşısı isə belə deyir: "Xeyr, budi Əfza ayinin səcdədə olduqda axıttığıdir gözyaşlarının izidir." O hər gün bax belə səcdədə səcdə səjdə etdiyi yeri gözyaşları ilə isladaraq sabahlayır. Möminlər bax, həqiqətən də belə olmalıdı. Həmçinin gözəl bir söz var Həzrət Əhməd deyir ki, çətin gün gəlməmişdən öncə xoş günündə özünü hesaba çək. Hər kim belə isə, onun əməlləri razlıqla və qıbitle qarşılanır. Kim də həyatını bəhudə işlərə sərf edər və şəhvətinin qurbanı olarsa, peşmançılıq çəkər və ziyanə uğrayanlardan olar. Rəbbimiz baxın bizə nə qədər nemətlər verib. Bu nemətlərə görə Rəbbimizə bir şükr etdikmi? Deyil salihlərdən birisi bir gündə xəstəxanaya girmişdim. Gördüm ki, digər xəstədir, çox yüksək səslə qışqırır. Elə qışqırır ki, deyir, insanın qalbi parçalanır dedi ki digeri bunu ziyaret eləyəy. İçəri girəndə gördü ki, dərir bütün bədəni şikəsdir. Və bizə deyə dönmək istədi, dönə bilmədi. Sorucuq tibb bacısından nədir bunun qışqırmasının səbəbi? Dedi ki, bu bütün bədəni şikəslə tutulub. Bağırsaqlarında da tələf olub. Hər bir yemək yeyəndən sonra o həzm edə bilmir, qışqırır. Biz dedi ki, dey ona, siz də o zaman ona ağır yeməklər verməyin dedi ki, de, subhanallah. Onun yediyi bilisiz nədir? De, ancaq deyir, mədəsinə deyir, şlanqlarla süd, süd örtürülür, süd köçürülür. O südü həzm etməsinə görə bu qədər əziyyət çəkir. Ondan sonra deyə düşündü ki, deyə Allah təala dey bizlərə nə qədər nemətlər verir. O zaman insan dey nemətlərin nə olduğunu o zaman anlayır. Ona görə də ki, səhifələrdən birisi uşaq kimi ağla. Gecənin zülmətində Ağanın, yəni sənin yaradan Rəbbinin qarşısında oturduğun zaman uşaqların əxlaqından istifadə edərək ona ağlayaraq dua et, yalvar və istəklərini ona de və ehtiyaclarını ondan tələb et. Həqiqətən də uşaq atasından bir şey istədikdə, atası ona istədiyini verməsə, ondan onu alana qədər ağlaya əl çəkməz. Yəni sən də belə, bunu misal kimi çək, sən də belə et. Uşaqlar kimi ağla. Rəbbindən hər şeyi sənə qəbdən deyir, ondan nə nə istə. Və Rəbbinə bağlı ol və bir insan hər zaman əlbəttə ki səbirli olmalıdır. Deyirik ki, imtihan yolu çətin keçir. İmtihan yolu çətin bir keçiddir. Adəm əleyhissalam o yolda yoruldu. Xəlil İbrahim əleyhissalam atəşə atıldı. İsmayil əleyhissalam qurban edilmək üçün uzadıldı. Yunus əleyhissalam balığın qarnına atıldı. Xəstəlik Əyyub əleyhissalam belini büktü. Yusuf əleyhissalam İsmayil əleyhissalam qurban verdi. Yusuf əleyhissalam az bir qiymətə satıldı. Yalanla quyuya atıldı zülm ilə həbs edildi. Məhəmməd Peyğəmbərimiz Məhəmməd sallallahu əleyhi və səlləm müxtəlif əziyyətlərə qarşılaşdı. Sən də imtahan yoluna getməyə davam edirsən ey insan. Bu dünya həyatı belədir. Dünya həyatı heç bir şəxs üçün bütün problemlərdən təmizlənmiş, təmizlənmiş deyil. Onu gördü nə deyir? Hər zaman qəlbinə bu bağ, Rəbbinə bağla qəlbini. Allah səni qorusun, ailəni qorusun. Onu gördə həyat baxın belədir. İnsan Rəbbini qəlbinin Rəbbinə bağlamalıdır. Həmçinin ümüdsüzlüyə qapılmamalıdır. Çatıntığa arxa-arxaya gəlsə də heç vaxtan bir çətinlik iki yüngüllüyə qalib gəlməyəcəkdir. Allah boyun eğinki xilas olsun insan. Allah bağlı olan bir şəxs səbir fincanından içərsə mütləq onun üçün bir çıxış yolu vardır. Yaqub əl-əsən bir oğlunu itirildikdə və uzun uzun vaxt ərzində xəbər ala bilmədikdə qurtuluşuna ümidini kəsmədi. Digər oğlu da alındığında əl-Vahid əl-Əhaddan ümidini kəsmədi. Əksinə ümid edərəm ki, Allah onların hamısını birlikdə mənə qaytarar dedi. Həqiqətən də baxın. Ona görə nədir? Rəbbimizdən hər zaman istəməli, qəlben ona bağlanmalıyıq ki, uca Allah təala bizləri qorusun, ailəmizi qorusun. Amin. Yəni bu dünya həyatı baxın belədir. Dünya həyatında insan nə edir? Hər bir şeyinə üzləşə bilir. Baxın, Salman Farisdən gözəl bir riwayat var. Deyir ki, peyğəmbərimiz salla belə deməsini ərəvayt olunur. Uca Allah Adəm əleyhissalama xalq edərkən demişdir. Biri mənimdir, biri sənin. Biri mənim aramdadır, biri sənin aranda. Mənim olan mənə ibadət edirsən və heç bir şeyi mənə şərik qoşmursan. Sənin olan Gördüyün hər bir işin qarşılığını verirəm. Mən bağışlayıram. Mən bağışlayan və rəhmləndənəm. Mənimlə sənin aranda olanı gəlincə səndən diləmək, dua etmək, məndən dua qəbul etmək, əta etməkdir. Həzrətin gözəl bir sözü var. Əgər görsən ki, uca Allah özünü zikr etməyə yönəldibsə səni, deməli səni sevimişdir. Hər zaman dilində Allah neylə, zikri ilə. Üzülmə və heç zaman Allahın rəhmətindən ümidini özmə. Yəni insan bu həyatda belə olmalıdı. Hər zaman rəbb qəlbini əlbəttə ki, uca və hər şeyin sahibi olan uca Allah'a bağlamalıdı. Necə ki buyurur: "Və mətilkə bi yəminikə yamusə, ey Musa, sənin əlindəki, sağ əlindəki nədir?" Hansı ki, bir şey sənə dar gəlibsə bu dünyada, sən insanlara əlində olanə baxma, bəlkə o sıxıntıların qapısı Sənin yanında da sən onu görmürsən. Hissetmirsən. Necə ki, dedi ki, senin yanında olan nədir? Dedi ki, mənim asamdır. O asayla ilə neyin edildi altını? Bütün her bir şeyde möcüzə etdi. Açdı, kapısını açdı Musa Aleyhisselam. Asayla her bir şeyde möcüzə kapısını açtı Allah Tanrı. Ətikum bi şihabin qabəsin ləalləkum tasarın. Musa Aleyhisselam gecə gedərkən həyat yoldaşı gördü ki, bir ateş vardı. Gedim oradan bir size bir gətirim. Siz iş, nur, ışığı olsun. Bir ocaq alayım. Gecə birdir Leylətün Bəridə. Baxın deyə gecə bir soyuqda səhranın bir ortasında Allah təala onunla danışmamışdan öncə bir olan bir hadisə. Ona görə də əh insan Allah təala elə bir anda insana yardım edər ki, Musa əleyhissəlamı yardım etdiyi kimi səhranın ortasında gecə birdə heç kimsə yox Allah təala ilə ondan danışdı. Yəni heç vaxt sən ümidini üzmə, səbirli ol. Allah təala Hər an səni sıxıntıdan qurtara bilər. Ona görə nədir? Fələləənnəv <fey> kənə minəsbəhin əyrə Allah zikr edənlərdə olmasaydı o balığın qarınında qiyamət gününə qədər qalardı. Yəni səni o sıxıntıdan qurtaran, o sıxıntını verən də təqdir edən də yenə uca Allahdır. Bütün bu sıxıntıların açarı nədir? Allah təalanın zikrinə onu ucaltmaqdır. Rəbbimizə şükürlər olsun. Elhamdülillah yaşarəməlin. Rəbbimizə şükürlər olsun. Uca Allah atara dualarımızı qəbul eləsin. Uca Allah atara neçə neçə belə Ramazanlar nəsib eləsin bizlərə. Amin. 6-cı surə Qurani-Kərimdə: "Və men yaqınatu min rəhməti rəbbihillə dallun." Allah rəhmətindən ümid düzənlərdir, ancaq zəlalət yoluna düşmüşlər azmışlardır. Yəni əl-yəs Allahın rəhmətindən ümidünü üzmək, Allahın geniş rəhmətinə, geniş rəhmətinin balaca latmaq və balaca gözlə baxmaq deməkdir. Onu görə insan gələ belə olmasın. Həqiqətən nədir? Və latəyəsmir ruhillə Allah rəhman ümid düzməyin. Allah rəhmətinə ümid düzənlər başqa ayə gəl ki, kafirlərdir. Onu görəndə qəlbindən bütün o bədənindən də o ümüdsüzlük libasını çıxar. Çünki o sənə ağır verir, həyatını kədərləndirir, həyatını səni pisləşdirir, həyatını çətinləşdirir. O da həmçindirs kafirlərin sifətindəndir. O da bu Quran-Kərimdə Hətta idə sıyıəsə rusul və zannu hətə dilçlər de, deyir zənn edəndə ki, ümütsüzlüyə qapılanında ki, çətin durumda ən nahum qad kuzi onları təqsib etdilər o zaman dey bizim köməyimiz onlara yetişdi o anda onun görə nədir bəlalardan sonra mütləq yaxşılıq gələcək sən ümidini neynə üzmə Və dağdıqət aləhim anfusuhum və zannu elca min Allah əlla malca min Allah illə ilayhi o zaman ki onlara nəfslərən darılıq gəldi və onlar yəqinlə bildilər ki anca Allahə yönəlməklə onlar bu işdər o an ki yəni insan şeytan vasitə gətirsə nəfsin daralırsa bil ki çıxış yolu ancaq uca Allahə bağlanmaqdır o səni ancaq xilas edə bilər bütün bu problemlərdən demək ki mənim bəxtim açılmır, bəxtim pisdir, bəxtim gətirmir. Yox, əksinə hər zaman Rəbbinə qarşı gözəl düşüncədə ol. Bir də vaxt edəşəm. Suzluq getdi, damarlar islandı, Allahın izniylə savablar yazıldı. Allahım, sənin izninlə Ramazandayıq, sənə şükürlər olsun. Sənə şükür olsun ki, bizlə Ramazana qoşdurdun. Səndən başqa mütləq güc və qüdrət, qüvvət sahibi yoxdur. Sən əzəmətlisən, hər şeyə qadirsən. Geniş mərhəmmətin və şəfqətinlə bu gözəl Ramazanda ailələrimizin, dostlarımızın, sevdiyimiz və dəyər verdiyimiz insanların qəlblərinə sevinç və xoşbəxtlik ver onları istediklərinə çatdır. Qəlbləri iman nuru ilə doludur. Firdevs cənnətini nəsib et və onlardan razı qar Allahım. Səni zikr etmək, sənə şükür etmək və sənə layiqinc ibadət etmək üçün bizə yardım et. Ey əbədi yaşayan, ey Qayyum, kainatı yaradan və onu idarə edən, bəndələrin işlərini yoluna qoyan və onları qoruyan, mərhəmətinlə kömək diləyirik. Bizim bütün işlərimizi yoluna qoy. Biz bizi bir göz qırpımı belə başlı başına öz nəfsimizə tərk etmə. Allahım, nemətin dayanmasından, verdiyin sağlamlığın dəyişməsindən, əzəz bundan əzabının gəlməsindən və səni qəzəbləndirəcəyi hər şeydən sənə sığınırıq. Allahım, sən bizim Rəbbimizsən, biz isə sənin aciz bəndələrinik. Bizi yaradan və yaşadan sensən, bütün nemətləri səndən bilirik. Heç bir neməti inkar etmirik. Lütfünə, qüdrətinə sığınaraq səndən əfv diləyirik. Biz sənin günahkar etdiyi pis əməllərindən peşmançılıq çəkən qullarındıq. Bizləri bağışla, YaĞafar, axı bəndələri ən çox sevən, əfv edən sensən, gözyaşları içində peşmanlıq çəkərək tövbə edirik. Tövbələrimizi qəbul et. Bizə güclü iman ver, Allahım. Etdiyimiz həmin səhfləri bir daha təkrarlamayaq ya məcid ya kərim və dinləməni dərəcələrini artır onlardan razı qəl sorul sualsız cənnətlə mükafatlandırır dünyasını dəyişməyə yaxınlarımızı elən cənnət elə qəbrlərini nurla doldur ya rəhim ya rəhman bu dünyanın sevinciri axirətimizdə cənnət eləyə Allah ibadətlərimizi qəbul elə razı qaldığın bağışladığın qullarından et bizləri səndən ibadətdə keçən ömür diləyirik qəlbimizi sevginlə nurla doldur dünya gözəlliklərən aldanıb əbədi həyat olan cənnəti itirən kəslərdən etmə ya zəlçərlə və يا حي يا قيوم يا رب العالمين ايدب Sən açan əlləri boş çevirməyə hə edənsən. Çünki sən Allahsən, əzəmətlisən. Bütün dərdimizin əracı səndədir. Bizləri köməksiz buraxma ya Mucib. Dualarımızı qəbul elə. Ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi qoru. Əminamanlıq, əminamanlığımızı, sabitliyimiz, müstəqilliyimiz daimi olsun. Sən bizim dövlətçiliyimizi qoru. Üç rəngli bayrağımız hər zaman yüksəkliklərdə dalğalanсын. Allahım, sən bizim əskərlərimizi qoru. Sağ-salamat ailələrinə qovuşdur. Allahım, sən bizim prezidentimiz İlham Əliyev cənablarını qoru. Onun işlərində müvəffəq eylə. Amen. Amen.